Göstərir radio. Qonaqlarım cəmiyyətdə kifayət qədər tanınan şəxslər olur, amma mən bu studiyada çalışıram ki, onlarla tam əks istiqamətdə tanış olum. Bugünkü qonağım da əslində ciddi sektorda gülərüz bir insandır. İstəyirəm ki, onunla yaxından tanış olum. Kimdir Arzu Nağıyev? Təşəkkür edirəm dəvətinizə görə. Arzu Nağıyev adi bir vətəndaş, Azərbaycan üçün, vətən üçün əlindən gəlməyi etməyə çalışan bir şəxs. Dostlarım eyni zamanda digər mənim ətrafımda olan yoldaşlarla səmimi olmağa çalışan, eyni zamanda Ali Baş Komandanın əmrlərini yerinə yetirməyə hazır olan bir ehtiyatda olan zabit. Və daim insanlara yaxşılıq etmək üçün çalışan bir şəxs kimi özümü xarakterizə edə bilərəm. Bu təvəzzükarlıqdan kənar olsa da, eyni zamanda düşünürəm ki, həm də valideynlərim üçün pis övlad olmamışam. Tam da düşündüyüm kimi xarakterizə etdiniz özünüzü, bilirsiniz Arzu müəllim? Bilirsiniz, insanlar var, Cəmaləddin Ruminin bir sözü var. Ya olduğun kimi görün, ya göründüyün kimi ol. Çalışmışıq ki, ondan çıxmayaq. Eyni zamanda siz verilişin formatı da elədi ki, biz şərt kəsdik ki, səmimiyyətdən gedəcək söhbət. Bəli, çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun. Arzu müəllim, adınızı kim qoyub? Adınız sizi narahat eləməyib heç vaxt. Bəllidir ki, Arzu adı daha çox xanımlara qoyulan adı. Mən başa düşürəm, mən 1963-cü ildən olmuşam. Mən ümumiyyətlə nəslimizdə ən böyük oğlanam. Ondan sonra qızlar olub, həm anam gil tərəfdən, həm atam gil tərəfdən. Anam gil tərəfdən. Tək oğul övladısı? Xeyr. Və onlar şərt kəsib. Hansı övladımız olsa, adını Arzu qoyacaq. Arzudan olan övlad, istəkdən olan övlad. Yəqin təbii ki, belədir. Yəni, valideynlərim uzun müddət bir-birini tanıyıb, hər kəsi həkim olub. Tibb universitetində bir yerdə oxuyublar. Ondan sonra onlar həyat qurublar və mən birinci övladam. Arzu müəllim, yeri gəlmişkən təbrik edirəm, baba olmuşuz. Təşəkkür edirəm. Allah saxlasın. Adətdən irəli gələn bir şeydir də babanın adını oğul nəvəyə qoymaq, nənənin adını qız nəvəsinə qoymaq. Yəni, indi adını bilmirəm. Yox, bilirsiniz nə tərib. Amma adınızı istəyərdiniz nəvənizdə olsun. Xeyr, xeyr, istəməmişəm. Bəs övladların istəyi olsa? İstəməmişəm. Övladların istəyi də mənim atamın adını qoyublar. Bizim nəslin, kökün, biz Kərbəlayı Nağılar nəsli deyirlər bizə. O nəslin bugün axsaqqalı mənim atamdır. 85 yaşı var, həkimdir, Tovuzda fəaliyyətini davam etdirir. Onun razılığınla yəqin ki, onun adını qoyublar. İnşallah. Adıyla böyüsün. Təşəkkür. Arzu müəllim, səmimisiz, sadəsiz, gülərüzsüz, ünsiyyətçisiz, mehribansız, dost kimi görünürsüz. Bax, bu çox önəmlidir. Bir var, insan doğrudan da dost olmağı bacarır. Bir də var, həm dost olmağı bacarır, həm də dost kimi görünür. İstəyirsən ki, bu insanla dost olasan. Və siz elə bir insanlardansınız. Amma eyni zamanda KKB-də olan iş fəaliyyətiniz. Yəni, tam əksidir də bu ciddi sektor filan. Yəni, ikili olmaq, ikili xarakter daşımaq özünüzdə. Bu, sizə xas olan bir şeydir, yoxsa məcburiyyətdən olub bu? Dövlət təhlükəsizlik sistemində, xüsusi xidmət orqanları sistemində işləmək, bu, doğrudan da ikili həyatı başa düşmək deməkdir. Yəni, elə məfhumlar var, hamıya məlumdur ki, o sistemdə işləyən şəxslər çox ciddi sirlərə malikdirlər, o sirləri bilirlər. Həm də oranın adı da belədir, yəni ciddi insanlar nəzərdə. Məlumdur ki, iş vaxtı həmişə ciddilik olub, olacaqdır da. Həyatda təbii ki, dostsuz, kiməsə güvənçliksiz mümkün deyil. Yəni, bu insanın öz xarakterindən də gəlir, romantikasından gəlir. Yəni, Dostoyevskinin məncə sözüdür ki, çil çıraqlarla bəzədilmiş bir sarayın tikintisində məhsum bir körpənin göz yaşası axarsa, o saray tarımar olur. Yəni, heç bir insan tarımar etməyə çalışmamalıdır. Bu mənim işimdirsə, mən işimi
en yüksek seviyede yerine getirmeliyim. Yox, dostluqdursa, yoldaşlıqdursa, bu da yüksək səviyyədə olmalıdır. Özü də bilirsiniz, dost məfhumu çox ağır məfhumdur. Hamıya dost demək, hamı ilə dost kimi. Təbii ki, gülümsəmək lazımdır, iş görmək, işlərə, öz işlərinlə bağlı müəyyən addımlar atmaq lazımdır. Ancaq dost məfhumu ağır məfhumdur. O demirlər, dost ya bir olar, ya iki. Ola bilsin, üç olar, beş olar, dörd olar. Hansı ki, mən həmişə deyirəm, dost o şəxsdir ki, sənin başına bir iş gəlsə və yaxud hansısa problem yaransa, ümumiyyətlə, bir döyüşçü kimi də bu bizi öyrədir, deyirdi ki, evin, mənzilin açarını sənə qoyub gedirəm. Bunu eləyə bilirsənsə, bir Azərbaycanlı mentalitetini, müsəlmançılığı, bütün prosesləri nəzərə alaraq açarı qoyub gedirəm, yəni orada mənim sənə ümid etdiyim və yaxud sənə ərk elədiyim mənəm. Açar budur. Bu artıq dostdur. Mən də çox xoşbəxtəm ki, çoxdur dostlarınız. Belə dost. Bilirsiniz, dost başqa məfhumdur, yoldaş başqa məfhumdur. Deyirlər qardaşınla dostsanmı? Bu, bilirsiniz, adam qardaşınla dost olmaya da bilər, baxmayaraq ki, eyni atanın, eyni ananın övladlarıdır. Bu ağır məsələlərdir. Təbii ki, çalışmışam ki, yəni bu mənə böyüklərdən də gələndir ki, yaxşılıq edə bilmirsənsə pislik eləmə. Nə mən o biri dünyadan qorxmuram, nə bu biri dünyadan. Sadəcə olaraq bunu mən özüm üçün həqq eləmişəm ki, yaxşılıq edə bilmirsənsə pislik eləmə. Və o pislik də bilirsiniz, hər adamın əlindən gələn məsələ deyil. Onun üçün gərək sən elə pislik eləməyə öyrəşib yaşayasan. Çox şükürlər olsun ki, biz bundan aralıyıq. Qəzəbli insansız, yəni tez çıxarsız özünüzdən, əsəbisiz. Ümumiyyətlə, çılğınlığım var. Romantik. Yəni, çılğınlıq başqadır. O, əsəb, bilirsiniz, əsəb baxır başqa. Kimə əsəbləşmək. Mən hətta bu millət vəkili olanda da məsləhətləşdim həm atamla da bilə ki, bilirsən, mən artıq elə məsələlər var ki, mən az qalırım özümdən çıxam. Onlar, atam mənə bir məsləhət verdi ki, bilirsən, əvvəllər sənin ətrafın tam başqa şəxsləri idi. İndi onların içində müxtəlifləri var. Sən bunu qəbul etməlisən və bunu dərk etməlisən. Doğrudan da mən bunu dərk elədim. Doğrudan da mən bunu özüm üçün dərs götürdüm ki, mən siyasətin içindəyəm. Özü böyük siyasətin. Təbii ki, son vaxtlar, ümumiyyətlə siz də görürsünüz, istər sosial şəbəkələrdə, digərlərdə bu, siz dedimişkən, səni özündən çıxartmaq istəyən müəyyən addımlar atmağa çalışanlar da. O bilərəkdən yəni. Hə, yəni bilirsən, lakin artıq mən qarşımdakı düşmən və yaxud dost olduğunu artıq ayırd edə bilirəm. Çünki mən əsl düşmənin də kim olduğunu görmüşəm, əsl cinayətkərin də kim olduğunu görmüşəm, müharibəni də görmüşəm. Komanı da, ağır yaralı nədir? Bir də sizin işiniz də bu təhlükəsiz yəni, orqanlarında olan işlə adama çox kömək olur. Yəni, belə məsələrdir. Siz yəqin ki, insanı belə birinci baxışdan artıq yox, rengin eləyə bilirsiniz. Təhlilsiz, bilirsiniz, yaşamaq mümkündür. O insan xoşbəxtdir ki, onun təhlil qabiliyyəti var. Əlbəttə. Çox yəni, sevirəm mən bunu. Bəli, təhlil qabiliyyəti yoxdursa, o insandan aralı olmaq lazım. Bilirsiniz, ən asan şey kiməsə məsləhət verməkdir. Ən ağırı qərar qəbul etmək, kimisə öyrətmək. Yaxşının nə olduğunu, pisin nə olduğunu qarşıdakına öz hərəkətinlə göstərməkdir. Evdə necəsiz? Səhər Arzu müəllim üçün necə açılır? Özünə çay süzürmü, Arzu müəllim yemək hazırlaya bilirmi? Sizin misal üçün bağda təsəvvür edim də bir, misal üçün rahat bir geyimdə. Bilirsiniz, problem yoxdur. Mangal başında, kebab çəkmək, samavar işi ilə məşğul olmaq. Hə? Bilirsiniz, qonaqpərvərsiz? Neçə vaxtdır, neçə müddətdir bizim belədir də 6-15-də biz yuxudan dururuq. Bu əvvəllər də belədir. Biz deyəndə hamı. Hamı deyəndə biz siz durursunuz, deyəndə. Ailədə 4 nəfərik. Yəni, olmayanlara da qismət olsun. Böyük oğlum evlidir, kiçik oğlum evlidir. Hərəsinin hamınız bir evdə qalırsınız. Özü, xeyr, xeyr. Böyük oğlunuz bilirəm ki, Amerika Birləşmiş Ştatlarında yaşayır. O gəlib başqa Avropada həm oxuyur, həm işləyir. Kiçik övladım o da bizim yanımızdadır. Yəni bir evdə qalmırıq. Yəni biz artıq üzr istəyirəm, həyat yoldaşımla bağ evində yaşayırıq.
Bu mənim öz evimdə, bunlar yoldaşımdan o yaşayır. Yəni, bilirsiniz nətəri, ailədə böyük-kiçik məsələsi var. Biz nə qədər, necə deyərlər, demokratik ailə prinsiplərindən danışsaq da, bəzi məsələlərdə biz mühafizəkarıq, konservatırıq, böyüyün böyük yeri var, kiçik-kiçik yeri var. O demək deyil ki, yəni mənə daimi böyük kimi təzim eləsinlər və yaxud mən də başa düşürəm, ara bir elə səhvlərim olur, biruzə verməsəm də sonra gedib fikirləşim, bax, mən bunu səhv elədim. Məsələn, özüm üçün təhlil eləyə bilirəm. Lakin o dediyiniz qonaqpərvərlər, dostlarım da bilir, həmişə bizim qapılar açıqdır. Hətta mən uşaqlıqda da, Tovuzda böyümüşəm, bizim deyər, bizə darvaza deyərdilər. Darvaza açıq olardı, nə də dönə-dönə üzr istəyirəm, qapıda it saxlamazdılar. Deyirdim, niyə? Deyirdi ki, həm həkim evidir, həm də bilirsiniz, kimsə qorxutmaq üçün, neynəmək üçün, yəni açıq olmuşuq. Ona görə də çalışmışam ki, o məsələni də saxlayam. Lakin o, özüm biraz ofpərəst olmuşam. Belə, o gedirsiniz ova indi də? Son vaxtlar yox. İndi düzdür, biraz məhdudiyyətlər oldu. Son vaxtlar yox, ancaq son 3-4 ildə yox, ciddi getmirəm. Yaxşı ovçusuz. Əvvəllə dənizə, yəni pis güllü atan deyiləm. Yəni, bax, belə, o da, yenə də hər şey səbəb və məqsəddən doğur. Bir balaca təbiət, eyni zamanda dincəlmək. Bu da sizin istirahətiniz olsun. Məlum düşünürəm ki, belədir. Övladınızın biri xarici ölkə ilə əlaqəlidir. Yəqin ki, elə əvvəldən ora təhsilə falan getdi. Ümumiyyətlə, necə idi sizin üçün? Bax, bu, deyirsiniz də, DTX məktəbi, KKB-də işləmək, media kapitanı olmaq, bu boyda dostların içərisində olmaq falan. Yəni, necə, misal üçün, övladınızı belə güvəndiz, buraxdız xarici ölkəyə ki, hən getsin oxusun. Biz axı sizin işinizdə o qədər hadisələrlə adam rastlaşır, çox həssas olursan da, istəyirsən elə bütün yaxınlarını, sevdiklərini belə ürəyinin içinə alıb saxlayıb, heç gözündən qoymayasan. Bilirsiniz, siz çox həssas məqama toxunursunuz. Mən düşünürəm. Yəni, ilk öz doğulan, ikinci olsa deyərəm ki, yenə, ilk övladı uzaqlaşdırmaq ki, təhsillə bağlı falan, yəni, bilmirəm. Mən sizə deyim, onun özü də bir risk idi. Əlbəttə. Mən düşünürdüm ki, əksinə, onun karyerasına mənim işlərim mani ola bilər. Mən düşünmürdüm ki, biz onunla burada hətta liseyi bitirəndə yaxşı bir neçə dildə danışmağa bacarır və bir atanın övladı üçün ancaq xeyir duası ola bilərdi. Əgər bu istiqamət o seçibsə, hətta tez-tez ona suallar verirlər ki, siz deyirsiniz, media kapitanı, DTX, ki, ictimai rəy formalaşdırır. Deyirdilər ki, sosial şəbəkədə sənin atanın nə çox şəkilləri var, bu kimdir? Yəni, belə məsələlər də var idi. Şükür, hər şey öz rəfindədir, hər şey öz axarında gedir. Yəni, belə bir narahatçılıq yoxdur. Son vaxtlarda Skype var, digər görüntülü danışıqlar var, danışıqlar. Təbii ki, artıq şeybət, bilirsiniz, yaxında hiss edirsiniz. Yəqin ki, ona xoşdur ki, yəni, siz də görürsünüz, o xoşbəxtdir, o rahatdır, hüzurludur, siz də onunla sakitləşirsiniz. Hər bir valideyn üçün mən düşünürəm ki, övladının xoşbəxt olmasından ciddi məhfum ola bilməz. Ona görə də yollar işıqlı olsun, açıq olsun. Amin. Həmişə, hamıya da mən bunu arzulayıram, övladlar xoşbəxt olsun. İnşallah düzələr. Bariz, mən biraz əvvəl dediniz ki, ov, istirahət, dincəlirəm, xoşuma gəlir. Başqa nə ilə istirahət edirsiniz? Musiqi? Mən sizə deyim... Şu biznesə meyillisiniz o. Bu nə məsələdir? Nə barədə meyilli? Mən nə barədə demədim. Mən bir sual verdim. Meyilli mən sizə deyim. Mən metro romantikam. Yox, yəni demək istəyirəm, musiqini sevdiyiniz üçündürmü bu, yoxsa ki, medianın içərisində olmuşsunuz, ondan bağlıdır bu? Mən sizə deyim də. Bəlkə də xarakterinizlə bağlıdır, indi nə olsun, normal bir şeydir. Amma nə barədə dediniz, başqa suallar gəldi ağlıma. Buyurun, buyurun. Problem yoxdur, bütün suallara mən səmimi cavab verəcəm. Mən musiqi məktəbini bitirmişəm piyanina. Təsəvvür edin, zirehli jilet əynində, forma, əlində avtomat, gecə ilə gələsən, yer bağlı olduğuna görə biz qalmışıq bir mehmanxananın xolunda. Bir dənə də ağ royal var. Bir 20-30 adam oturub, heç kim royala yaxınlaşmır. Birdən mən başıma təsir elə getdim. Getdim bir Bayatı Şiraz. Dayanda gördüm ki, o 20 nəfərin hamısı əl çalır. Ki, yəni, bunlar üçün də xoş oldu ki, bu silahdan, sursatdan ayırdılar. Onda mənim atamın sözü yadıma düşdü. O bizi
belə tərbiyələndirib. Hər bir vətəndaş, kişi, qadın, uşaq, kim olur olsun, bir musiqi aləti, idman, yaxşı oxumaq, bir də bir xarici dil bilmək. O vaxtda Rusya, Rus dili idi. Bax, mən qabaq görən kişidir. Hə, belə bir məsələlər olub. Təxminən ailəmizdə 5 uşağın 5-i də demək olar ki, belə böyüyüb. 60-a yaxınlaşırsınız, narahat eləmir sizi. Deyirlər ki, kişinin yaşı neçəyə hiss edirsə, odur. Qadın neçəyə görükürsə, odur. Hə, neçəyə hiss edirsiniz? 40. Valla, mən 37-36 deyərdim yəni. 37-36 biraz çox olar. Yox, mən görürəm, axı, mənim yaxşı enerji aldım da sizdən. Mənim də elədir yaşlarım, ona görə deyirəm ki, elə həm yaşıd ki, elə bildim ki, həm yaşıdım. Ola bilər, bilirsiniz, onun da hamısının öz səbəbləri var. Təbii ki... Arzum, nədir sizin ruhunuzu bu yaşda saxlayan? Həyatdan ləzzət almaq, yaşamaqdan ləzzət almaq. Həyat sonra? Hər şey... Bir gözəlliyə baxmırsınız heç. Bilirsiniz, gözəlliksiz qeyri-mümkündür. Bəli, gözəlliksiz qeyri-mümkündür. Bilirsiniz, gözəl məfhumu da müxtəlifdir. Əlbəttə. Yaxşı şeir kitablarım var, şeir yazmışam, yaxşı hekayələrim var. Mən Azərbaycan Yazıçılar İttifaqının çoxdan üzvüyəm. Bir 6-7 kitabım var. Sonra mən həyat gətirdi narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı şöbədə işlədim. Oradan da bir neçə o istiqamətdə kitablarım var. Yəni, bilirsiniz, həyatda... Dedektiv sayılır onlar, yoxsa? Yox, yox, yox. Sənətli, məsələn, Qara Kabus kitabıdır. Onun rusçası da var, Çornu Prisoner ingilis dilində də var. Bu, ümumiyyətlə, metodik vasitə kimi istifadə olunur. Ancaq Yovşan Qoxlu Sənd Küləyi kitabım var. O, sırf şiirlər, təmsillər, hekayələr. Nə sizi ilhamlandırır? Bax, nədən sonra gəlib yazırsınız? Elə bu həyat. Bilirsiniz, siz bir qadın sualı verirsiniz. Bəzi vaxt bu sualları adamı çaşdırmaq üçün də verirlər. Hər bir şeirin... Mən sizə başqa sual verir. Nə barədə? Hər bir şeirin arxasında bir ünvan var. O ünvansız mümkün deyil. Bu işinizlə bağlı hansısa bir hadisə var yaddaşınızda, heç yerdə danışmadığınız, bizə danışın. TKB-ni nəzərdə tuturam. Bilirsiniz, o uzun bir 22 il, 2 ay, 17 gün mən əməliyyatda işləmişəm. Ondan da qabaq ümumi götürəndə, yəni 30 il mən bu orqanla bağlı olmuşam. Bu 30 ildə təbii ki, çox maraqlı məsələlər də olub. Bir həbs etdiyimiz bir qruppa var idi. O qruppanı həbs edəndə bir qadın gördüm ki, evdə həmin evin qadınıdır. O da bilirdi ki, yoldaşı nə işlə məşğuldur. Evdə gördüm, su balonu var. Su balonunun içində də balaca-balaca yazılar. Deyirəm, bu nədir? Deyir, dua. Deyirəm, bunu niyə burada saxlayırsan? Deyir, kişi hər dəfə əməliyyətə gedəndə mən bundan bir stəkan verirdim, içsin, bunu tutmasınlar. Tutmasınlar. Deyirdim, bəs onda biz niyə tutduq? Dedi, siz polis deyirsiniz, siz KGB-siz. O polis üçün oxuyurmuşlar duanı. Yəni, bilirsiniz, belə məsələlər çox olur. Bilirəm, bəzən məsələlər eşidirəm elə orayla bağlı. Ona görə dedim ki, mütləq sizdə də olmamış olmayacaq. Belə məsələlər olur. Yəni, oranın çox ciddi məsələsi odur ki, insanlar hamısı bir-birinə inanmalıdır. Yəni, siz qıraqdan baxana asan gələr ki, məsələn, filan əməliyyatı keçirmək, kimisə həbs etməkdə. Lakin kimi qarşına kim çıxacaq? Necə çıxacaq? Silahlı çıxacaq, silahsız çıxacaq. Təhlükə. Ona görə o... Bir var təhlükə sənə gəlir, bir də var sən özün addımlayaraq təhlükəyə gəlir. Fəxr ediləməli olan çox addımlardır. Onlar, bilirsiniz mi, bilirsən ki, sən insanların taliyi ilə oynayırsan. Sən bu məsələdə sinəni qabağa verməsən, bu artıq kiminsə məhvinə gətirib çıxara bilər. Arzu mənim, təşəkkür edirəm gəldiyiniz üçün. Azərbaycanın, dövlətimizin, millətimizin etibarlı insanı. Bizi qoruyan, millətini böyükdən, balacadan, millətinin hər bir vətəndaşını sevən bir insan idi qonağım Arzu Nağıyev. Çox təşəkkür edirəm. Bilirsiniz, bu mənim üçün də çox maraqlı oldu. Eyni zamanda, bilirsiniz, verilən qiymətə görə də təşəkkür edirəm. Bu, böyük bir qiymətdir. Mən hətta belə nə qədər romantik də olsam, ciddi bir məsələdir. Çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Sağ olun, salamat qalın.